Ayhan hanı? Ayhan yoxdur, mən buradayım. Sözün var, mənədir. Mən uşaqlarla söhbət eləmirəm. My name is Josh Azizov. I'm a secondary school teacher and world champion on campus. I make educational and entertaining videos with our martial arts students. Thank you ever so much for watching our videos. Nə oldu ya da biz bir dənə gol vuramadıq. Bunlara və iki dənə gol dalbada vurdular. Hörmətsizlərə bax. Bunlara bax. Nə baxsalar? Söhbətimizin davamını öz yerimizdə edək. Onların biri səndir, biri mənimdir. Davay. Bayaqlar ki, sən kimdir? Bayaqlar ki, sən kimdir? Bayaqlar ki, sən kimdir?